Ermənistan hökuməti Amerikalı rapçi Snoop Dogg'un konsertinin İrəvanda təşkili üçün 6 milyon dollar ayırıb. Bu barədə Ermənistan hökumətinin saytında məlumat verilir. Bildirilir ki, dünya şöhrətli rapçinin İrəvana gəlməsi Ermənistanın dünyada təhlükəsiz və müasir ölkə reytinginin yüksəlməsinə xidmət etməlidir. Amma məlumatda təzadlı olan odur ki, 6 milyon dolların üçdə birinin elə təhlükəsizlik tədbirləri üçün nəzərdə tutulduğu bildirilir. Snoop Dogg'un konsertinin gələn sentyabrın ortalarında İrəvanın Razdan stadionunda keçirilməsi planlaşdırılır.